Məndən zırt olmayacaq. Axmağım bir axmaq. Ya salam dostlar, mən Fərdi bura. Bugün sizinlə Zapıdan gələn, yəni topluluqda paylaşmışdım ki, Zapı haqqında nə sualınız varsa, yəni yorumlandırın. Yəni bilin ki, yəni izləməyənlər varsa, gedib kanalda izləyə bilər. Zapı yandıracaq və onun haqqında sizə gələn suallara cavablandıracaq. Bəli, burada da var. Keçən deyil ki, sualımıza görə Zapı haqqında nə suallar gəlib, keçəyiz deyək. Deməli, Ramal Yurtu adlı izləyicimiz yazıb ki, zapını yandıranda harda yandıracaqsan? Uşaqlar, belə deyim ki, zapını yandıranda həm çayın qırağı, həm də ki, meşədən uzaq bir yerdə yandıracaq. Onu da videosunun məkanı bəlli eləmişik, zapını da hazır eləmişik, belə deyim, onun da videosu yaxında gələcək. Yəni, elə bir yerdə yandıracaq ki, həm alışma baş verəndə meşəyə yaylanda, zapı yanında meşəyə yaylanda, biz onu söndürə bilək su vasitəsilə. Yəni hər bir önləmə almışıq. Yəni gizlincan gedib yandırmıyor. Hər bir izində alacaq 100%-dir. Keç indi sənə sual verir. Buyur. Zapını yandıranda deyir ki, nə ki? Yəni nöqtə ki, nöqtə V. Yaxşı, zapını yandıranda kimi ilə yandıracaqsan? Kimi ilə yandıracaq? Mən olacaq, Fərd olacaq, Elmir olacaq. Yəni üçümüz olacaq, qıraq kəndlərdən də gəlib baxanlar olacaq. Yəni izləyicilərimizdən kim olarsa vaxt təyin edəndə gəlib qıraqdan ya da ki videoda iştirak edə bilər. Yəni, bax, bir dənə şey demək istəyirəm, burada yoxdur. O yazmışlar, sən çox ona qalan yerdə var. Yazıb ki, qaqa, mən internetə pul verirəm. Arkadaş, biz də internetə pul verirəm. Mənə xoşun gəlmir, girib baxma da videolara. Bəli, yəni. Topluluq gəlib, bildir, gəlməsin də, sən əngəllə bizi YouTube-da gəlməsin sənə. Bəli, ola bilər. Orada boş-boş, mənasız, yəni, bizi təhqir eləyən, tənqid eləyənlər, yəni, mənasız yer eləyir. Çünki onlar siz yorum yazdığınızda biz daha da yuxarı qalırıq. Yəni vəncə bir siz pis kimi yaza bilərsiniz, bizim xeyrimizədir. Deyir, niyə ancaq zapı yandırmaq istəyirsən, başqa maşın niyə ola bilməz? Uşaqlar, çoxu yazdı ki, bahadı sadə həyat adlı izləyicimiz yazıb. Belə deyim ki, zapı çox baha demək olmaz. Yəni, bildiyiniz kimi Rus YouTuber var, keçin o hissəni də izləyin bir dənə. 1 milyon 400 mini maşını yandırmışdı. Gelib YouTube-da da baxa bilərsiniz, bu dəqiqədə var. 1 milyon 400 mini maşını yandırmışdı və axırda gedib zapıya mindi. Zapıya minəndən sonra çıxıb gedir. Və o da yəni onun davamçısı kimi, məsəl üçün zapını götürüb yandıracaq. Əgər məsəl üçün mən zapını yandırdımsa, videoya baxanasa biləcəksən nə deməkdir. Gedib başqa mini, başqa maşına minib getdimsə, o 07 də ola bilər, Mercedes də ola bilər, Bugatti də ola bilər. Rus YouTuber var, yəni girib gedib Bugatti Mercedes-i yandırandan sonra zapıya mindi. O 07 də minsəydi, mən gedib o 07-ni yandıracaqdım. Mən də 07 zapını yandırandan sonra gedib BMW-yə minsəm, başqa YouTuber BMW yandırmalıdı. Yəni bu qədər sadə. Yəni belə deyim də, başqa yəni zapı yandıran olmayıb deyənə, mən də zapını yandırmış olan beləncə. Başqa maşında inşallah yəni ucuza minən ki, rahat yandıra biləsiniz. Tamerlan M3P yazıb ki, gözdə yadırsan, az basda sən canı. Mənə yesini söylə. Uşaqlar, belə deyim ki, siz məsəl üçün məni bu gündə, bir gün ərzində də 10 min eləyə bilərsiniz. Onu zapını yandırmasam, hamı məni başqa youtuberlar kimi, bəzi youtuberlar kimi dedik ki, sən də qurmasan belədir. Biz sözümüzün üstündə duran youtuberlar, yəni elə belə youtuberlar da öyle. Bunu da bildim ki, 5 min abunə özəl uçacaq göydə, yəni şarla dəyərli əşyalarımızı uçurdacaq. Laçın 041 yazıb ki, aldığın zapı neçə olacaq? Belə deyim ki, danışmışam, yəni mindən aşağıda 600 neçə manatdır, indi tam dəqiq demirəm. Danışmışam hər şeyi, inşallah yəni mən yandırana qədər qalxızmaz. Bugünü də bir videonun sonuna çıxdı, ümid edirik ki, bundan sonra elə 10 min alıb zapını da bu videodan sonra yandırarıq. Belə deyim ki, uşaqlar, 10 min olan kimi yandırmayacaq. Bu 18 yaşı olmalıdır, izinlər olmalıdır, pul olmalıdır ki, buna külli miqdarda pul lazımdır ki, biz zapını yandıra bilək. Düzdür. Yəni hər şey, biz gəlib onu 15... 18 yaşı niyə olmalıdır ki? 18 yaşdan aşağı mən icazə ala bilərəm dövlətdə. 4-ün icazəsə mən yapacağım. Xəstə 18 yaşdan aşağı... Biz qutu yandırmırıq, balaca maşını yandırmırıq, oyda maşı. Bəyə deyim ki, bircə dənə motoru çıxacaq, onu da çoxlu yazsız ki, motoru çıxmasın, çıxmayacaq. Bütün nə varsa üstündə olacaq, kreslo, mireslo, rol, skorit. Skorit! Çıxartdıq bunu. Yəqin görmüşdünüz şeydə, yandıracağımız yerdə görmüşdünüz o... Kuzalar, bəli, onun yerində, onun yanında yandıracaq, yəni o zapıda o kuzalan yerində yerini tapacaq. Öpürəm sizi bura qədər izlədiyinizə görə çox sağ olun. Nəsə sualım var, çox şükür. Mən sualım yox, amma bir dənə şey var. Ya burada belə monitor arxası şir olmuyor da gəlində bir...